Salam, hər vaxtınız xeyir olsun kanal 13-ün efirində. Xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoları bəyənib paylaşmağı unutmayın. Bələdiyyə seçkilərinin yekun nəticələri bəlli oldu. 15154 nəfər bələdiyyəyə üzv seçildi. Dekabrın 23-də keçirilmiş bələdiyyə seçkilərində seçilən bələdiyyə üzvlərinin sayı açıqlanıb. Bu barədə Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında MSK sədri Məzahir Pənahov məlumat verib. Onun sözlərinə görə 15156 yerə 15154 nəfər seçilib. Digər iki namizədin səsi bərabər olduğu üçün onlar seçilməmiş hesab edilib. Bu istiqamətdə araşdırmalar aparılır və yaxın günlərdə son nəticələr bəlli olacaq. MSK-nın bugün keçirilən iclasında Məzahir Pənahov bələdiyyə seçkilərində qanun pozuntularının baş verdiyi məntəqələrin sayını açıqlayıb və araşdırmaların aparılacağını deyib. Dekabrın 23-də keçirilən bələdiyyə seçkilərində qanun pozuntularının baş verdiyi məntəqələrin sayı açıqlanıb. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov deyib ki, ümumilikdə 20 seçki məntəqəsində qanun pozuntusu qeydə alınıb. Onun sözlərinə görə pozuntularla bağlı daxil olan müraciətlər və sosial şəbəkələrdə yayımlanan pozuntuların görüntüləri 9 bələdiyyə üzrə 20 məntəqəyə aiddir. 2020-ci il fevralın 9-unda keçiriləcək növbədən kənar parlament seçkilərini izləmək üçün ATƏT 30 uzun müddətli və 350 qısa müddətli müşahidəçi göndərəcək. ATƏT-in Demokratik Təhsilatlar və İnsan Haqları Bürosu fevralın 9-unda keçiriləcək növbədən kənar parlament seçkiləri ilə əlaqədar Azərbaycana müşahidəçi missiyası göndərəcək. Bu barədə ATƏT-in Demokratik Təhsilatlar və İnsan Haqları Bürosunun dekabrın 19-21-də Bakıda olmuş qiymətləndirmə missiyasının hazırladığı məruzədə deyilib. Bilək ki, qarşıdan gələn seçkilərdə Demokratik Təhsilatlar və İnsan Haqları Bürosu ölkəyə 30 uzun müddətli və 350 qısa müddətli müşahidəçi ezam edəcək. Beynəlxalq Qızıl Xaç Komitəsi Ermənistanda əsirlikdə olan Dilqəm Əsgərov və Şahbaz Quliyevə ailə üzvlərinin baş çəkəcəyi ilə bağlı yayılan məlumatlara münasibət bildirib. Komitə deyib ki, neytral vasitəçilik fəaliyyəti çərçivəsində tərəflərin razılığı əsasında onlara saxlanılmış şəxslərin öz ailələri ilə əlaqələrinin keyfiyyətinin artırılmasında dəstək göstərməyə hazırdır. Beynəlxalq Qızıl Xaç Komitəsi Ermənistanda girov saxlanılan Dilqəm Əsgərov və Şahbaz Quliyevə ailə üzvlərinin baş çəkməsi ilə bağlı yayılan məlumatlara münasibət bildirib. Beynəlxalq Qızıl Xaç Komitəsinin Bakı nümayəndəliyindən verilən məlumata görə saxlanılmış şəxslərlə bağlı bütün məsələlər tərəflərlə konfidensial iki tərəfli dialoq formasında müzakirə olunur. Beynəlxalq Qızıl Xaç Komitəsi neytral vasitəçilik fəaliyyəti çərçivəsində tərəflərin razılığı əsasında onlara saxlanılmış şəxslərin öz ailələri ilə əlaqələrinin keyfiyyətinin artırılmasında dəstək göstərməyə hazırdır. Komitə mandatı çərçivəsində saxlanılan şəxslərə baş çəkir, həmin şəxslərin saxlanma şəraitini, onlarla rəftarı yoxlayır və ailələri ilə əlaqə yaratmağa dəstək göstərir, deyə Beynəlxalq Qızıl Xaç Komitəsindən bildiriblər. Xatırladaq ki, son günlər Ermənistan kütləvi informasiya vasitələrində Dilqəm Əsgərov və Şahbaz Quliyevə ailə üzvlərinin baş çəkəcəyi haqda danışıqların aparılması ilə bağlı məlumatlar yayılıb. Məlumatda deyilir ki, danışıqlar artıq yekunlaşmaq üzrədir. Almaniya ölkəsinə sığınmış miqrantları deport etməyə davam edir. Almaniya Federal Daxili İşlər Nazirliyinə verilən məlumata görə 248 min nəfər deportasiya mərkəzlərində saxlanılır. Onların arasında azərbaycanlılar da var. Bu ilin yanvar-oktyabr aylarında 20.996 nəfər Almaniyadan deportasiya edilib. Almaniya Federal Daxili İşlər Nazirliyindən verilən məlumata görə
Bu, ötən ilin eyni dövrü ilə müqayisədə 1000 nəfər azalma deməkdir. Nazirliyin məlumatında bildirilir ki, hazırda aralarında Azərbaycan vətəndaşlarının olduğu 248 min sığınacaq axtaran ölkənin müxtəlif şəhərlərində yerləşən 577 deportasiya mərkəzində saxlanılır. Onlardan ən böyüyü 1250 nəfərli Dugendorf deportasiya mərkəzidir. Buraya yerləşdirilən və deportasiya ediləcək olan sığınacaq axtaranların 50%-i əsasən Azərbaycan, Gürcüstan, Ermənistan, Əfqanistan, Nigeriya, Cənubi Qafqaz və Afrika ölkələrindən gələnlərdir. Məlumatda deyilir ki, həbsxana tipli deportasiya mərkəzlərinin 7-si Bavariya əyalətində yerləşir. Prezident İlham Əliyevin bugün imzaladığı fərmana əsasən bugündən etibarən Azərbaycanda tütün, spirtli və enerji içkilərinin aksiz vergisi artırılıb. Azərbaycan Respublikasının vergi məcəlləsində dəyişiklik edilməsi haqda qanunun tətbiqi barədə Azərbaycan Respublikası Prezidentinin 25 dekabr 2019-cu il tarixli fərmanına uyğun olaraq ölkədə istehsal olunan spirtli içkilər, tütün məmulatları eləcə də enerji içkilərinə aksiz vergisi dərəcələri dəyişdirilib. Aksiz dərəcəsi araq, tündləşdirilmiş içkilər və tündləşdirilmiş içki materialları, likyor və likyor məmulatlarının hər litri üçün 2 manatdan 3 manat 20 qəpiyə, şampan şərabının hər litri üçün 2 manat 50 qəpikdən 2 manat 60 qəpiyə, şərablar və şərab materiallarının hər litri üçün 0,1 manatdan 0,2 manata pivə və pivə tərkibli digər içkilərin hər litri üçün 0,2 manatdan 0,4 manata artırılıb. Digər yüngül spirtli içkilər üzrə aksiz dərəcəsi 1 litr üçün 0,4 manat məbləğində müəyyən edilib. Konyak və konyak məhsullarının hər litri üçün tətbiq edilən 6 manat aksiz dərəcəsi isə 3 manat 20 qəpik endirilib. Tütün məmulatları üzrə aksiz dərəcəsi hər 1000 siqaret, sigarilla və tütün əvəz edicisi üçün 21 manatdan 31 manata qaldırılıb. Enerji içkiləri üzrə aksiz dərəcəsi hər litr üçün 3 manatdan 3 manat 10 qəpiyə qaldırılıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər, görüşmə ümidi ilə hələlik.